Salam, hər kəsi xoş gördük. Mən Taimin Azərbaycan Dili Fəni üzrə təlimçisi Aqil Əliyev. Bugün sizinlə bu yaxınlarda nəşr olunmuş İbtidai Siniflər üzrə Azərbaycan Dili və Riyaziyyat Sınaq Toplusundan Azərbaycan Dili suallarının içərisində ümumi sınaq bölməsindən 3-cü suala baxacaq. İlk növbədə qeyd edim ki, sual bizdən daha çox morfoloji məsələlərlə bağlı işləməyi tələb edir. Biz verilmiş cədvəldən doğru uyğunluğu müəyyən etməliyik. Verilən cədvəldə tüm rəhflərlə verilmiş sözlər və qarşısında isə nitq hissələrinlə bağlı işarələr qoyulub, hansıların doğru olduğunu müəyyən edəcək. Deməli, birinci cümlədə siz bu qanunsuzluqları yuxarılara çatdırmalısınız. İlk növbədə qeyd edim ki, bəzən biz morfoloji və sintaktik anlayışları qarışdırırıq və yanlış olaraq sintaktik sualla işləyib morfoloji cəhətdən sözlərə yanaşmanı gözdən qaçırırıq. Burada diqqət eləməliyik ki, biz əgər morfoloji iş aparırıqsa, sözün cümlədəki sintaktik funksiyasına bir o qədər diqqət etmək lazım deyil. Çünki bu bəzən bizi çaşdıra bilər, bəzən də bizə yol göstərə bilər. Ona görə də ən yaxşı yol həmən sözü cümlədən çıxarıb ona sual vermək lazımdır. Məsələn, burada yuxarılara sözü var. Bilirik ki, yuxarı sözü işləmə məqamından asılı olmayaraq istənilən halda zərfdir. İşarə düzgün qoyulubmu? Bəli, düzgün qoyulub. Hər zaman yaxşı iş bacarmağa çalış. Bəli, bu isə yaxşı və pis tipli sözlər, bilirik, ortaq sözlərdir. Burada isə biz onun cümlədəki mövqeyinə baxacaq. Burada da baxıram, yaxşı sözü iş isminə aid olduğu üçün o hansı nitq hissəsidir? Sifətdir. İşarə düz qoyulub? Bəli, düz qoyulub. Kəndimizə yeni yol çəkdilər. Kəndimizə sözü cümlədə zərflik mövqeyindədir. Amma bu zərf deyil. Bilirik ki, kənd sözü istənilən halda nitq hissəsi olaraq isimdir. İşarə doğru qoyulubmu? Xeyr. Harda olmalıdır işarəsi? Burada olmalıdır. Şagirdin auditoriya qarşısında səlis çıxışı məktəb heyəti tərəfindən alqışlandı. Burada da eyni məsələ, səlis sözdür, ortaq sözdür. Bunda isə biz onun cümlədəki mövqeyinə baxmalıyıq. Baxıram ki, ismin qarşısında olduğu üçün, deməli, bu da hansı nitq hissəsidir? Sifətdir. İşarəsi düz qoyulubmu? Bəli, düz qoyulub. Gündüzləri çox çalışıb yeni faktlar toplaya bildim. Axşam, səhər, gecə, gündüz tipli sözlər işləmə mövqeyindən asılı olaraq bir iki isim və zərf ola bilir. Burada da sual verəcəyik. Zərfin sualına cavab verdiyi üçün biz bunu zərf müəyyən edəcəyik. İşarəsi düz qoyulubmu? Xeyr. İşarə harda olmalıydı? Zərfdə. 6-cı. Onun yarım qalan arzuları haqqında danışmağa bir gün belə bəs eləməz. Gün sözündən biraz ehtiyatlı olmaq lazımdır. Sual verəcəyik biz ən yaxşı halda. Nə bəs eləməz? Gün. Nə də nəyin sualıdır? İsmin sualıdır. Bəli. İşarəsi düzgün yerdə qoyulub. Onda bilənlər bilməyənlərə doğrusunu öyrətsin. Bilir ki, doğru sözü sifət və ya zərf kimi işlənə bilər. Burada da isimləşmiş məqamları doğrusunu nəyi? İsimləşirsə bu zərfin yox, sifətin isimləşməsi olduğu üçün onun da işarəsi yanlış qoyulub. Yəni işarəsi harda qoyulmalıdır? Sifət bölməsində qoyulmalıdır. Deməli, bizim çıxardığımız nəticəyə görə doğru cavabımız 1, 2, 4 və 6-cı şərtlər olacaq. Yəni cavab E-bəndi. Bu qədər, növbəti izahlarda görüşənədək.